Əsgərov Şirəli Əcdənoğlu, hörmətli cənab prezident İlham Əliyevə müraciət edirəm buradan və dəfələrlə biz mətbuat vasitəsilə cənab prezidentə müraciət etmişik. Bu müraciətimiz əsas Respublikamızda baş verən yanğın hadisələrlə əlaqədar olaraq 2013-cü il oktyabrında Sumqayıt şəhər məşhur ticarət mərkəzi, Karvan ticarət mərkəzində baş vermiş dəhşətli yanğın nəticəsində bir çoxları kimi biz iki sahibkara da küllü miqdarda zərər dəymişdi. Və bununla əlaqədar bütün dövlət qurumları bizə dəyən zərəri təsdiqləmişdilər. Mən cənab prezidentdən xahiş edirəm ki, bu bizə dəymiş zərər bütün qurumlar tərəfindən təsdiqlənsə də, öz təsdiqinə baxsa da və cənab prezidentə illərlə müraciət eləməyimizə baxmayaraq bu gün də bizə dəymiş zərər öz müsbət nəticəsini verməmişdir. Necə olur ki, cənab prezident, bir neçə gün bundan qabaq Bakı şəhərində Diqlas ticarət mərkəzində baş vermiş yanğın nəticəsində 300-dən çox sahibkara dəymiş zərər dərhal reaksiya verilir. Onlara dəyən zərər kompensasiya olunur. Ancaq biz 6 ildir bizə dəyən zərəri hansısa nadan məmurlar ucbatından biz öz dəyən zərərimizi tələb edib ala bilmirik. Bu bir haqsızlıq və ikili standartlara uyğunlaşdırılır. Mən demək istəyirəm ki, cənab prezident, bizə dəyən zərər və olunan zorunlar heç bir dəhşətli bir yanğında olmayan bir dəhşətli zorunlar olmuşdur. Və bu ticarət mərkəzinin sahibi Əhədov Kamil dəfələrlə müraciət etsəkdə o, bu ziyanı ödəməkdən imtina etmiş və bu ziyanı kimə şikayət edirsiniz, edin, mənə dəxli yoxdur deyərək, hətta prezidentə belə müraciət edirsiniz, mənə dəxli yoxdur. Gedin, hara şikayət edirsiniz, edin. Bu sözlərlə bizi həmişə yola vermişdir. Və bu gün biz keçən il mart ayında hörmətli Sumqayıt icra başçısı Fərəzovun qəbulunda olmuşuq bu hadisə ilə əlaqədar bizi qəbul etmiş və bu qəbul nəticəsində göstəriş vermiş ki, Karvan Ticarət Mərkəzi rəhbəri bizə dəyən zərəri qismən də olsun ödəsin. Lakin bu günə qədər həmin göstəriş öz müsbət nəticəsini verməmişdir. Cənab prezident, mən xahiş edirəm hər iki sahibkarın adından ki, bu yaxınlarda Diqlasda baş vermiş yanğın hadisəsi nəticəsində zərər çəkmişlərə dəyən zərərin ödənilməsi üçün qayğı və diqqət göstərmişsiniz. Xahiş edirəm bizə dəyən zərər 6 il müddətində dəymiş zərəri ala bilmədiyimiz üçün çox çətin vəziyyət durumundayım. Xahiş edirəm bizim də bu çətin vəziyyətə düşməyimizi nəzərə alıb bizə köməklik göstərməyinizi göstəriş verəsiniz. Cənab prezident, mən Əsgərov Şirəli Əcdənoğluna həmin Sumqayıt şəhər Karvan Ticarət Mərkəzində dəymiş zərər 170 min manat civarındadır və həmkarım Quliyev Füzuli Əmirxanoğluna isə 55 min manat bu yanğın nəticəsində zərər dəymişdir. Ümumilikdə hər iki sahibkara 225 min manat hal-hazırda zərərimiz dövlətimiz tərəfindən, qurumlar tərəfindən öz təsdiqini tapmışdır. Lakin bu zərərin ödənilməsi bu günə qədər də təmin edilməmişdir. Baxmayaraq ki, biz siz cənab prezidentə bütün sosial şəbəkələrdə müraciət eləmişik. Prezident az saatdə müraciət eləmişik, digər saat dəfələrlə müraciət eləmişik. Çox təəssüflər olsun ki, buna bir reaksiya verilməmişdir və bu günə qədər problem öz həllini tapmamışdır. Sizin həmkarlarınız, sizin mavinlərinizə dəfələrlə müraciət eləmişik. Hal-hazırda bizim işimiz Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəzovun himayəsindədir, baxılmaqdadır. Ancaq çox təəssüflər olsun ki,